69 sayılı biləsi var seçki dairəsi üzrə 46 məntəqələrin qapıları bugün seçicilərin üzünə açılıb. Dairə komissiyasından verilən məlumata görə bu ərazi üzrə 53.580 nəfər seçici qeydiyyatdadır. 1 sentyabr Milli Məclisdə seçkilər Azərbaycan xalqı üçün yeni bir siyasi mərhələnin başlanğıcıdır. Elə seçicilər də öz namizədlərini seçməkdə azad iradə nümayiş etdirdilər. Qeyd edək ki, səs vermə 19.00-da yekunlaşacaq. Bugünkü gün 1 sentyabr saat 8.00-dan 14.00-a kimi hələ ki bu qeyri-qanuni bir şey müşahidə olunmayıb, şəffaflıq var, qorunur. İnsanların aktivliyi yaxşıdır. Mən seçki məntəqəsinə gəldim. Öz istədiyim namizədə səs verdim. Cəmilə Nəsirqızı, İlqar Mustafayev bu gün informasiya proqramı üçün.